Bəlkə bir 500 liraya girmişəm, nə qədər xərcim çıxıb. Heç də düzəlmədi. Kia Optima sürüşmə işarəsinə diqqət eləyin. Bu sürüşmə işarəsi maşında heç bir problem olmadığı halda. Korobka sökülüb, korobka yağı dəyişiləndən sonra bu işarə sürüləndən sonra yanlı qalıb. Müştəri nə qədər razvala getsə də, mexaniki problemləri düzəltsə də, hətta rulavoyu belə söktürüblər, amma problem aradan qalxmayıb. Müştəri hər bir xərci qarşılayıb, amma problem aradan qalxmayıb. Bu problemin səbəbini indi sizə göstərəcəm. Ümumiyyətlə diaqnostikaya salmışıq. Adaptasiyanı yekunlaşdırdıq. Bir yerdə maşını xodlayaq. Gördüyünüz kimi sürüşmə işarəsi aradan qalxdı. Burada knopkası var. Aktiv eləmək üçün basırıq. Normal vəziyyətdə də işləyir. Yəni problemin səbəbi elektron rulavoy olduğuna görə adaptasiyanın pozulması idi. Heç bir mexaniki problem yox idi. Mexaniki hissə dəyişilmədən, heç bir detal dəyişilmədən sadəcə adaptasiya eləyərək bu problemi aradan qaldırdıq. Xeyirli uğurlu olsun. İşimizin yekununda test sürüşünə çıxmışıq. Gördüyünüz kimi həmin işarə yoxdur hal-hazırda. Bu problemlər hamısı aradan qalxıb, müştəri də yanımızda əyləşib. Bundan əvvəlki problem nə idi? Yəni, tam olaraq nədən sonra olmuşdu? Korobkanın yağını dəyişdirdim, balkanı açdılar, qoydular. Sonra ondan sonra yığdılar yerinə, sürüş vaxtı maşın düzgün işləmədi, işarə yandı. Bəlkə bir 500 liraya girmişəm, nə qədər xərcim çıxıb. Heç də düzəlmədi. Usta çox sağ ol, Allah köməyin olsun, bunu 10 dəqiqənin içində həll elədim. Canım tadı bu işarədən. Xeyirli uğurlu olsun. Sizin maşınınızda da bu problem varsa, qardaş, müraciət eləyin. Köməkliyi göstərək, problem yoxdur, yoluna qoyaq. Heç bir detal dəyişməyə ehtiyac yoxdur, sadəcə adaptasiya ilə bu problemlər aradan qalxır.